Yalta gelişimi Uyghurlarının siyasi təqdiri bilən münasibətlik mu? Yalta yığınıda Amerika Prezidenti Roosevelt, Angliya Baş Ministeri Churchill və Sovet İttifaqı rəhbəri Stalinlar Yevropağı münasibətlik məsələlərdən başqa yenə Asiyağa cümlədən Sovet Cungo münasibətləri həm Yaponiyanın təqdirigə aid məsələlərini mu müzakirə qılıb, kelişim hasıl qılğan idi. Yalta kelişiminin Sovet Cungo münasibətlərgə aid qısmının Uyğurlarının siyasi təqdiri bilən münasibətlik işgənliki həqədə uzundan buyan Uyğurlar arasında qolğulular davam qılmaqda. Bu həqdə həm türlük analizlar və köz qaraşlar meydanğa çıxmaqda. Bir qısım xalqara münasibətlər mütəxəssislərinin qarışca, Uyğurlarının 20-ci əsrdəki siyasi təqdiri məzkur Yalta kelişimi bilən məlum nöqtədən etqanda bağlanışlıqa iyi bulub, Uyğur xalqının azadlıq qozğalanları nəticəsində 1944-ci ili 12-ci noyabrda qurulğan Uyğur ili cümhuriyyətinin təqdirini əni şu Stalin, Churchill və Roosevelt qatarlıq rəhbərlər arasında meydanğa gələn Yalta kelişiminin Cungo və Mongoliyaya aid modelləri bilən bağlab təhlil qilishinin real əsası var. Amerika George Towin Universitetinin tarix fakültetinin professori James Milliward əpəndinin qarışca, Yalta yığınığı gərcə cankayışı qatnaşmağan bolsumu, likin Cungo'a aid qararlar qobul qılındı. Yığındın kiyin, 1945-ci yili 8-ci ayda Stalin bilən cankayışı hükümeti arasında kelişim tüzüldü. Nəticədə 1944-ci ili 12-ci noyabr günü Gulcada qurulğan Cumhuriyyət vaqtlıq hökumətimi uruş toxtutub, Əhmədcan Qasimi qatarlıqlarını Cankayışı hökuməti bilən tinişlik kelişimi tüzüşkə əvətdi. Bu işlərinin həmisi əmliyyətdə şu Yalta yığını bilən münasibətlik bolsa gerek. Köpüncə tarixşünaslarının və tarixi şahitlarının ortaq yəkünəcə vaqtlıq hükümətinin Gomindanqa qarşı uruşunu toxtutub, tinişlik bitim tüzüşü əməliyyətdə Stalinin bu hükümətki işlətkən besimi bilən münasibətlikdir. Stalin, şu kilişimidin kiyin ili məsələsini Cungonun içki işi tərəqisi də həl qilişqa təyarlıq qılıb bolğan idi. Cumhuriyet baş katibi Abdurufub Məxsum İbrahimi 2003-cü ili noyabr ayında telefon arqılıq məzkur qurlarının abdoruğa mundaq degen idi. Bitim degenini biz çıxarğan emez. Uni Stalin çıxarğan. Biz onunğa qarşı çıqqan. Şünçü vala qılbı qılıvatqan biz, qandaqsıgı yıngılıvatqan düşmən bilən söhbət ötküzümüz, söhbət qılımız degen biz emez. Aldı bilən şu Cungo həm Sovet. Stalin bizgi besim işlətdi. Bizdən onu anlamaslıqqa nimi həddimiz? Biz aşu Stalin'a işəngən idiq. Aşu generallarının məsləhətlərini anladıq. Hərbi hukukçularının qolada. Bütün komandallar şulardan tursa, likin Stalin deyən bu bədbəxtin əsli məqsidi bizni aldab, özümüzdən qini bilən, özümüzdən güşünü qoruşkən. Əməliyyətdə Sovet İttifaqı yemirilgəndin kiyin aşkarlanğan arxiv materiallarga qarğanda ili, Tarbağatay və Altayda qozğalğan milli azadlıq hərəkətlərgə Sovet İttifaqı başdan axırı qol tıqqan bulub, inqilabnın dəstibidila təşkilləş, uyuşturuş həm təşviqat fəaliyyətləri ilib barğan. Əlixan Törə, Abdükerim Abbasov qatarlıqlar rəhbərlikidiki azadlıq təşkilatının təsis qılınışıqa Gulcidiki Sovet İttifaqı konsulları Dabaşin və Brosov qatarlıqlar arlaşqan. Cumhuriyet baş katibi Abdurum Məxsum İbrahim'nin bildirişçə azadlıq təşkilatı bilən Sovet konsulları, yəni Dabaşin və Brosov qatarlıqlar arasında Sovet İttifaqının Uyğurlarga yardım verib, onlarının xuddi taşqi Mongoliyaga oxşaş hökumət buluşuğa yardım verdiğanlıqı haqqıda iğzaki kilişim bolğan. Gulcunun bir qismi azad bulup, vaqtlıq hükümet təsis qılınğandan kiyin Moskva əvətkən general Ignarov
ve General Lanfang qatarlıqlar başçılığıdaki hərbi siyasi vəkillər ömüki oğulcığı yetib gelip, birinci ve ikinci numarlıq öyünü təsis qılıp, Cumhuriyet'ten hemme işlerine dögüdək məsləhətçilik qılğandımı, Cumhuriyet rəhbərləri bilən aşu yuqri dərəcilik Sovet vəkilləri arasıdaki söhbətlərdə ular Uyğurlarga yardım qıldığanlıqını bildirgen. Sovet NKVD Alahide Hizmet Bölümünün başlığı General Mayor Ignarov Uyğur eli hükümetine məsləhətçilik qılğan bolup, General Langfang onun yardımcısı idi. Bular her həftədə digidək Stalin, Molotov və Beriyağa elinin əhvali haqqıda dokulat yollab durgan. Vaqtlıq hükümetinin həmi fəaliyyətləri Stalin qatarlıqlarga aydın bulup, Stalin vəziyyətinin tərəqiyyət əhvalıdın toluq xəvərdar bulubla qalmasdın, bəlki Beriya və Molotovlar arqılıq həm bəlgiləmə berib turğan idi. Yalta yığınıda Stalin özünün əsli müddəasını paş qılıb, Cungo və Mongoliya məsələsi də közləgən məqsdik yetkən bolsun o, bıraq, Texi Cungo-Sovet dostluq şartnamisi tüzülmegenliki həm də Yalta gelişimində erişkən mənbətləri rəsmi yosunda kapalətki igi boldi dəb işənmegenliki üçün özünün ili inqilabıqı tutqan pozisiyasını bir dilla özgərtmedi. Həm də onlarının 1945-ci ili 8-ci aprilda Milli Armiya təsis qiliş və müntizim halda davamlıq 3 vilayet dairesige hem de Canobi yülnişige karab alğı ilgirlişini hərbi mənivi cahitlerden kolladı. Şunun dek, mustaqillik şuarının kən əvic eylişini kollab, Abdurrahim Məxsum İbrahim etkandek, Cumhuriyet rəhbərlerini öz işçige alğan bütün xalqının Sovet İttifaqıq bolğan işençini kolu keltirdi. Yalta yığınıdın və Moskvanın əsli məqsdi həm siyasi strategistin xəbərsiz qalğan Cumhuriyet rəhbərləri pəqət Cungo bilən Sovet İttifaqı rəsmi söhbət başlab, Moskvada iki tərəb rəsmi kilişim hasıl qılıb, Stalin Cankayşının təlifigi maqul bulğandın kiyin, üç vilayet hökumətini tinişlik bitimgə qıstıqandıla, andın Stalinin mahitini çünüşkü başladı. Stalin vəkilləri özlərinin ilgiri inqilablarga bərgən vədilərini özgərtib. Onlarını bitimgi qıstıqalıqının səbəblərinin qatarıda Stalinin Yalta gelişimində qolğu kəltürüb alğan imtiyazlarının Cankayşı tərəfindən Cungo-Sovet dostluq şərtnamisi arqılıq kapalətki iyi qılınğanlıqı. Əmdi bu inqilabın Stalin üçün kerek əməsdikidən ibarət xalqara siyasi və diplomatik amillardan eyni vaqtda Cumhuriyet rəisi Əlixan Törə və başqa ərbablarının qançılıq xəbər tapqanlığı naməlum. Çünki hazırgıcı məlum bolğan materiallarda Yalta yığını və kiyinki Sovet-Cungo şərtnamısıdın eyni vaqtının özü də Cumhuriyet rəhbəri xəbər tapqan yaki tapmağalıqı. Tapqan bolsumu qançılıq dərəcədə və səviyyədə işkənliki haqqıda uçur yox. Yalta yığını cəryanıda ili hökuməti məsələsinin müzakirə temisi bolğanlıqı yaki bolmağalıqı haqqıda hazırgıcı iniq pakt yoxluqını. Amma məzkur hökumətinin təqdirinin aşı Yalta yığınıdın kiyin Stalin bilən Cankayş otursudiki Sovet-Cungo dostluq şartnamısıdiki bəlgilimlər bilən bağınlaşlıq şikənlikini körsətkən Rusiyadiki Barnaul Universitetinin tarix profesori ili inqilabıqa aid Sovet İttifaqı arxiv materiallarını tədqiq qılğan. Doktor Valeri Barmin əpəndinin otturgu qoyuşca, əni şu Yalta yığınıdın kiyin Stalin vəziyyətini mülçərləb, qozğılançılarga qoral yaraq bərməslikke və yardım qılmaslıqqa qarar qıldı. Çünki o özünün Cungo bilən bolğan münasivetini buzu vilişini xalıma itdi. Qısqısı, başta Şərqi Türkistan Cumhuriyetinin qorulışını qollab, ahiri, onu qurban qılıb etişdək nəhayəti meynət bir oyunni oynadı. Bir qısım uyğur ziyalilərinin düşünüşcə, Yalta yığınıda Stalin bu cümhuriyyətini qurban qılış bədiligə Mongoliyanın müstaqillikini və özünün Manchuriyadaki mənfəətlərini saqlab qalğan. O, Yalta yığınıdaki kelişimlərgə asasən Cungo bilən şərtnamə imzalab,
hükümet rehberlerini Cumhuriyet namını işletmezlikke kıstıgan. Yalta gelişiminin maddeleri de Uyghur iliga cümleden Gulcide tesis kılınan Şarkı Türkistan vakitlik hükümetine ait hiçkandak madde yok. Bu nokta kilişim terkibine kürgüzülmegen. Ama bu ergizmü mezgür meselenin nezerden sakıt kılınığından derek vermeydi. Uyghurlarının siyasi takdirine münasebetlik nokta del Yalta gelişiminin Sovet, Cungu, Japonya maddeleri bilen bağlanıştıktır. Amerika alimi yazgan Rakipler ve İttifaktaşlar namlı kitabı asaslanganda mezkur yığında Stalin Mongoliyanın müstakillikini saklap kiliş. Manjuriya ve başka caylardaki imtiyazlarga erişiş bedelige Uyghurlarının yeniden kurulgan hakimiyetini münkarız kılgan. Lekin Cumhuriyet Başkatibi merhum Abdurrahim Maksum İbrahimi Yalta'da pütülüşken kilişim boyunca Stalin bu hükümetini yokattı. Uyghurlarının müstakillikini kurban kıldı, degen pikirge koşulmayman. Bizden takdirimizni pekat Yalta yığınığı bağlaş na doğru. Meningçe, bizden takdirimiz Stalin'nin kolu da allakaçan belgilengen bulup, Stalin'nin esli niyeti de bizden müstakil kiliş yok. O, öz planını emelge aşırıp bolgandın kiyin, bär bir bizni kurban kılar idi. O, pekat, öz gözlügen maksige yetiş üçünla bizni kollagan işken, Stalin'nin niyeti de adimilik yok. Onun bizge kılığını bizni aldap, özümüzden miyi bilen özümüzden güçünü korudu. Ahırda bizni aldap, Cungo komünistlerga tutup berdi halas. Mana bu onun bizge kılığını, deydi. Demek, yukarıda eğitilvatkan söz, azatlık teşkilatının uyuşturuluşudun tartıp, ta ki Cumhuriyet'ten tesis kılınışı ve öz işlerini yürüştürülüşü geçi bolgan mezgilde, mahsus devlet işleri baş katıplık vazifesi bilen hükümetin kündülük hizmetleri hem planlardan tuluk haberdar bir yukarı derecelik erbabının hulası bulup, Abdurrahim Maksum İbrahimi, Alihan Törü'nün Sovet İttifaqı mesleğetçileri ve konsolları bilen bolgan her bir uçuruşlarına asasen digüdek iştirak kılgallıqı üçün aynı vaqtdaki Sovet İttifaqının siyasetini bir kadar yaxşı düşengen idi.